Bu gün və sabah Azərbaycanla Ramazan bayramı qeyd olunmur. Müqəddəs Ramazan bayramı müsəlmanlar tərəfindən Hicri təqviminin 2-ci, yeni 622-ci ilindən qeyd olunmağa başlayıb. Azərbaycanda Ramazan bayramı 1993-cü ildən dövlət səviyyəsində qeyd olunur. Qeyd edək ki, bu il Azərbaycanla Ramazan ayı aprelin 2-nixində başlayıb. Ramazan bayramı ilə əlaqədar mayın 2-si və 3-ü tarixləri Azərbaycanda qeyri iş günüdür.